Assalamu alaikum hamaya. Mənim adım Sultanbay Caxın. Mən Data Oku Mərkəzində robototexnika kursunda oxuyuram. Bir gənəmə 5 ay oldu. 5 ay davamında Lego və Arduino kiçikinə detallar bilən işləşini, kod yazışını öyrəndim. Bugünkü dərsimizdə C++ dəsturunda işləşini öyrəndik. Mən bunu yasaşıma gərəkli olan nərsələr Arduino 3 tane knopka, sound display, rezistor, jumperlə gərək buldu. C++ monitoru hazır mən sizlərə bunu işlətdi göstərmə. İkinci knopkanı bassan 1, 2, 3, 4 boladı. Üçüncü knopkanı bassan 4, 5, 6. Birinci knopkanı bassan 7, 8, 9. Hazır mən sizlərə işlətdi göstərmə. Bu görüntürən nərsəyiz, asan görüngən bilən, mən buna şünçə vaxtım getdi. Birdən sifrası özgərişi üçün mən buna ondan ziyad kod yazganmam. Mən bir əgənimdə başta bilməsədim, mən ustazlarımı örgətdi, yaxşı bilib başladım. Mən kursumu bitirincə, bundanam zor nərsələ yasab göstərməm.